Ukraynanın ilk hücumu həqiqətən də ləng gedir, çətin gedir, amma Ukrayna demək olar ki, hər gün az da olsa irəliləyir. Həm də söhbət 1800 kilometrlik böyük bir cəbhə xəttindən gedir. Xersondan, deməli, Zaporojye, Donetsk, Lugansk 1800 kilometr məsafədə Ukraynanın ilk hücumu davam edir və az da olsa hər gün irəliləyirlər və demək olar ki, cəbhə xəttinin əksər hissəsində artıq Rusiyanın birinci müdafiə xətti aşılıb. Bir çox yerlərdə artıq daha dərinə irəliləyə bilib Ukrayna ordusu və yeni mövqeləri möhkəmləndirməklə məşğuldur. Amma sürətin aşağı olması tamamilə başa düşülən olmalıdır. Çünki birincisi, Ukraynaya bu gözlədiyi silahlar gec verildi və Ukraynanın ilk hücumu çox ləng idi. 5-6 ay müddətində Rusiyanın bu ilk hücuma hazırlaşmağa vaxtı oldu. Onlar da necə hazırlaşıblar? Bir neçə qat-qat müdafiə xətti yaradıblar. Çox, olduqca çoxlu sayda minalar döşüyüblər, həm tank əleyhinə, həm piyada əleyhinə. Həm də Rusiyanın etiraf eləmək lazımdır ki, deməli, səmada üstünlüyü var. Aviasiyası var. Rusiya deməli, əksər silahlarını tükəndirib, zirehli texnikası, raketləri, hətta artilleriyası çox ciddi şəkildə azalıb. Amma aviasiyasında Rusiyanın üstünlüyü çox böyükdür. Rusiya orada özünün deməli, Su-35, Su-34, Su-30SM kimi nisbətən müasir, yəni F-16-lar, Avropanın, NATO-nun müasir təyyarələri olmayan yerdə müasir hesab olunan təyyarələri ilə Ukraynanın ordusuna zərbələr vurur. K-52 vertolyotları Rusiyanın özünü yaxşı göstərir döyüşdə və aviasiyadakı üstünlük Ukraynanın vəziyyətini pisləşdirir. Deməli, burada bir məsələ çox aydın şəkildə üzə çıxdı ki, müttəfiqlər Ukraynaya F-16-ların verilməsini ləngitməkdə səhvə yol veriblər. O cümlədə, uzaq mənzilli silahların Ukraynaya verilməsini ləngitməsi səhv olur. Və bu yaxınlarda Zaluzhny Washington Post qəzetinə verdiyi müsahibədə çox açıq və sərt şəkildə bu barədə danışıb. Açıq deyib ki, Ukraynanın ilk hücumu siyasi şov deyil. Kiminsə arzularına uyğun, deməli, Rambo döyüşləri kimi, filmlərdə olduğu kimi, qısa müddətdə böyük nəticələr verəcək bir məsələ deyil. Doğrudan da çox böyük bir dövlətin ordusu tam olaraq səfərbər olunub Ukraynaya qarşı. Axı, Rusiyanın resursları həddindən artıq çoxdur. Bəli, əməliyyatların ilkin mərhələsində məlum oldu ki, Rusiyanın silahları həqiqətən NATO silahlarından geri qalır. Ordusundakı nizam-intizam, döyüş ovqatı, planlama, hamısı demək olar ki, NATO standartlarından geri qalır. Amma onlar da artıq il yarımlıq savaş nəticəsində öz mövqeylərini təkmilləşdiriblər. Bütün demək olar ki, ölkənin insan resurslarını səfərbər ediblər. Mən indi bir-bir hamısını sadalamaq istəmirəm, amma sadəcə yekun nəticəni demək istəyirəm ki, əgər savaş başlayanda Rusiyanın quru qoşunlarında, bu moto atıcı birliklərində və desant qoşunlarında hamısı birlikdə 300 min nəfərə qədər döyüş qabiliyyətli hərbçi var idisə və onun 200 min nəfərə qədər Ukrayna ilə savaşa səfərbər olunmuşdursa, sonradan Rusiya 300 mindən artıq adamı, deməli, o qismən səfərbərliyi nəticəsində topladı. 150 min nəfərdən artıq 200 min nəfərə yaxın insanı peşəkar hərbçi kimi müqavilə ilə topladı. 50 min nəfərdən artıq həbsxanalardan keçmiş məhbusları həmin o Wagnerçilərə qoşdu. Wagnerin özünün 25-30 min nəfərlik ordusu bura cəlb olundu. Təkcə Wagnerçilər həmin o keçmiş məhbuslarla birlikdə 70-80 min nəfərə qədər bir orduydu. O cümlədən Donetsk və Lugansk, bütün deməli Ukraynanın o rus dilli, rusların xeyli yaşadığı ərazilərdə dəfələrlə aparılan səfərbərliklə orada da bir 50-70 min ordan toplanmışdı insanlar. Üst üstə, Rusiya indiyə qədər, bax o müharibə başlayandakı 300 min nəfərlik ordusunu, mən o raket qoşunlarını, injinerini qoşunlarını, mühəndis qoşunlarını saymıram da, birbaşa moto atıcı birlikləri və desant piyada qoşunları, o 300 min nəfər gəlib çıxıb 900 min nəfərə. Düzdür, bu müddətin ərzində Rusiya ölü və ağır yaralı olaraq 300 minə yaxın itki verib.
Amma yenə də bu gün Rusiyanın 600 min nəfərlik silahlı qüvvəsi var. Onun 400 min nəfərə qədər Ukrayna torpaqlarında Ukraynaya qarşı döyüşdə iştirak edir. Yəni həddindən artıq böyük insan resursundan gedir söhbət. Və aviasiyada üstünlükdən gedir söhbət. Və vaxtın onların xeyrinə işləməsindən söhbət gedir. Ona görə də bu kifayət qədər çətin bir əməliyyatdır. Mən açıq deyim ki, əslində bu gün Ukrayna ordusu mümkün olmayanı mümkün etməklə məşğuldur. Yəni insan resursu qat-qat az, təqribən 4 dəfə azdılar Ukraynalılar Ruslardan. Xüsusən indi o Ukraynalı rəsmi statistikada gedir əhalisi 40 milyon kimi, amma o 40 milyonun 7-8 milyonu Ruslardır. Onlar ya keçiblər Rusiyaya kömək edirlər, ya da çıxıb gedib tərk ediblər ümumiyyətlə. Orta söhbət təqribən 32-33 milyon nəfərlik bir Ukraynalı söhbət gedir Rusiyaya qarşı dirənən. Yəni azı 4 dəfə çoxdur Rusiya əhalisi Ukraynadan. Və eyni zamanda silahlar baxımından, bəzi silah mövqelərində Ukraynanın üstünlüyü olsa da, bu zirehli texnikada üstünlüyü, tank əleyhinə silahlarda üstünlüyü, atıcı silahlarda Ukraynanın artıq üstünlüyü var. Bir sıra qərbə məxsus olan hava hücumundan müdafiə sistemləri verilib Ukraynaya. Bunlarda üstünlüklər var. Amma bir daha vurğulayıram. Aviasiyada, havada, səmada bir mənalı Rusiyanın üstünlüyü var. Və Rusiyanın canlı qüvvə üstünlüyü var dəfələrlə. Və bu vəziyyətdə təsəvvür edin ki, Ukrayna hər gün yarım kilometr, bir kilometr olsa da o möhkəmləndirilmiş sədləri, o minalanmış əraziləri keçir, irəliləyir. Ola bilsin ki, bəli, sürət o deyil. Amma Ukrayna təşəbbüsü əldən vermir. Hər yerdə uğur qazanan Ukraynadır. Əks hücum başlayandan Rusiya demək olar ki, heç bir cəbhədə bir metr də irəliləməyib. Amma bütün cəbhələrdə Dneprin o sol sahilindən düz Luganska qədər, Xarkova qədər bütün o 1800 kilometrlik cəbhə xəttində az da olsa Ukrayna hər yerdə irəliləyib. Və ona görə də hesab edirəm ki, Ukraynanın uğurları davam edəcək. Bu əks hücum başlamamışdan öncə mən bir yazı yazmışdım. Orada yazmışdım ki, əks hücum necə nəticələnməyindən asılı olmayaraq Qərb müttəfiqlərinin Ukraynaya dəstəyi artacaq. Əgər Ukrayna sürətli qələbə əldə eləsə, o zaman müttəfiqlər deyəcək ki, bir halda ki, Ukrayna qadirdir Rusiyanın ordusunu məğlub etməyə, deməli biz ona köməyi artırmalıyıq ki, daha da sürətlə bu qələbə və həm də təmiz qələbə ilə bu müharibə yekunlaşsın. Yox, əgər məlum olsa ki, indi hal-hazırda ikinci senari baş verir. O zaman mən yazmışdım, bu əks hücumdan əvvəl yazmışdım ki, yox əgər məlum olsa ki, Rusiyanın hələ müdafiə olunmaq imkanı çoxdur, müqavimət imkanı çoxdur və Ukrayna zəif sürətlə irəliləyir. O zaman qərbdə müttəfiqlər başa düşəcəklər ki, deməli Ukraynaya verilmiş silahlar kifayət etmir. Baxın, indi həmin o senari işə düşür. İndi deməli artıq Ukraynanın qərbdəki müttəfiqləri daha müzakirə və mübahisə aparmırlar ki, Ukraynaya F-16 verilməlidir yoxsa yox. Çox sürətləndirilmiş rejimdə pilotlar deməli öyrədilir F-16-lara, yaxın aylarda F-16-lar da gələcək. Eyni zamanda qərb müttəfiqləri Ukrayna üçün bir işi də görür. Bu əks hücumun başlanğıcındakı Ukraynanın qərb tankları və zirehli döyüş texnikasında müəyyən üstünlüyü var idi. O üstünlüyü Ukrayna itki verdikcə yerini doldurub saxlayırlar. Yəni bir ay bundan qabaq Ukraynanın bu əks hücum başlayanda tanklarda, həmin o zirehli döyüş maşınlarında, zirehli transportyorlarda nə qədər üstünlüyü var idisə onu saxlayıblar. Bax, bircə misal demək istəyirəm, bütün detallara keçməyəcəm. Bu iyun ayının 4-dən başlamış Ukrayna əks hücumu zamanı Rusiya üçün ən uğurlu, Ukrayna üçün ən uğursuz gün olub 8 iyun. Həmin gün 2 briqada ilə Ukrayna hücuma keçib. Təəssüf ki, bilmirəm necə olubsa, belə açıq-aşkar uzun kolonlarla hücuma keçiblər və həm minalanmış əraziyə düşüblər, həm də Rusiya artilleriyası və aviasiyası yaxşı işləyib. Cəmi bir saatin ərzində, indi artıq bunu qərb mənbələri də təsdiq eləyir, Ukrayna 17 Amerikan Bradley döyüş maşınını itirib, 7 Leopard itirib. Amma görün indi qərb müttəfiqləri nə edirlər? Dərhal, deməli 14 Leopard verdilər Ukraynaya, 30 Bradley verdilər.
Fikrimi çatdırmaq istəyirəm ki, yəni Ukrayna bu döyüşdə müəyyən zirehli texnika, tank itkisinə məruz qalan kimi onun yeri doldurulur. Və yaxın aylarda Ukraynaya artıq Abrams tankları da gəlib çatacaq. Leopardların yeni dəstəsi gəlib çatacaq. F-16'lar gəlib çatacaq. Daha uzun müddət məsafəli raketlər gəlib çatacaq. Və ona görə də geniş mənada Rusiyanın bu savaşda qalib olma şansı yoxdur. Və bu indiki əks-hücum da göstərir ki, hətta yavaş sürətlə olsa da, biraz artıq vaxt aparsa da, Ukrayna öz torpaqlarını azad eləyəcək. Amma Rusiya bütün resurslarını bu savaşa hal-hazırda bu Ukraynanın əks-hücumunu durdurmaq üçün cəlb eləməklə faktiki ölkəni çox böyük risklər üçün açıq vəziyyətə gətirib çıxarır. Nədən gedir söhbət? Deməli, Rusiya bütün gücünü, həm insan gücünü, həm maddi gücünü, həm demək olar ki, bütün o hərbi gücün, resurslarının hamısını səfərbər eləyib ki, bu əks-hücumun qarşısı alınsın. Əgər Ukrayna bacarsa ki, indi Ukrayna ərazisində olan o 300-400 min arası Rusiya ordusunu, necə deyərlər, demilitarizasiya eləyib, onları darmadağın eləsə, həmin bax o uzaq məsafədən atılan atəşlərlə, HIMARS-lərlə, Atakams raketləri veriləcək onlarla, Storm Shadow Böyük Britaniyanın raketləri ilə o qüvvələri darmadağın eləyə bilsə və bir aya, iki aya o cəbhə xəttini doğrudan da yara bilsə, son hadisələr də göstərdi ki, Rusiyanın artıq başqa rezervi yoxdur. Rusiya əlavə bir səfərbərliyə də getmir. Görünür, insan resursu da tükənir. Yəni, hal-hazırda, xüsusi hazırlıq görmək üçün hərbçilər də yoxdur ki, onları bir kənarda hazırlasınlar. Nələri varsa hamısı Ukraynadadır. Və əgər bu gücü itirsə Ukraynada, ondan sonra çox böyük sürətlə Ukrayna ordusu irəliləyə bilər. Bilirsiniz, xatırlayaq gəlin biz ötən ilin payızında, səhv eləmirəmsə sentyabr ayıydı, Xarkov istiqamətindən Ukrayna ordusu sürətli bir əks-hücum elədi və demək olar ki, bir həftəyə Xarkov vilayətinin işğal olunmuş bütün ərazilərini azad elədilər. Nəyə görə bu belə olmuşdu? Çünki o zaman Rusiyanın rezervi yox idi. Nə var idisə cəbhə xəttində idi. Cəbhə xətti yarılandan sonra artıq uzun müddət Rusiya müdafiə xətti qura bilmədi. Və həmin o Ukrayna qoşunları, qaçanları qovdular, 500-ə qədər tank ələ keçirdilər, qənimət olaraq Rusiyadan və bütün vilayəti demək olar ki, azad elədilər. İndi də, əgər o müdafiə xəttinin ki, birinci xətt yarılıb, ikinci, üçüncü xətt də yarılsa, artıq Rusiyanın əlavə rezervləri yoxdur. Rusiya bütün gücünü qoyub ortalığa, bütün gücü ilə bu müdafiəni təşkil edir. Heç bir rezerv saxlanmayıb. Xüsusən bu Prigojinin qiyamı göstərdi ki, Rusiyanın o cəbhədən, cəbhə xəttindən arxada rezervləri yoxdur. Cəmisi 10 min nəfər adam toplaya bilmişdilər Moskvanı müdafiə eləmək üçün. Onun 1500-ü polis idi, milislər, onlar hələ də milis deyirlər, kursantlar idi və başqa yüngül silahlı, məsələn, Rusiya qvardiyası, yəni daxili qoşunların hərbçiləri idi, polislər daha doğrusu, jandarmeriya daha uyğundur, bu daxili qoşunlara uyğun. Yəni, Rusiyanın başqa gücü qalmıyıb ortalıqda və bu baxımdan nə qədər çətin getsə də Ukraynanın əks-hücumu hər halda irəliləyir, qərbin dəstəyi davam edir, daha müasir silahlar hələ qarşıda veriləcək, çox sürətlə Ukraynanın hava hücumundan müdafiə sistemi gücləndirilir. Elə son ayların ərzində əlavə 4 İRIS-T kompleksi, hava hücumundan müdafiə sistemi almanların ayrılıb Ukrayna üçün SAMT hava hücumundan müdafiə sistemləri, bu Fransa və İtaliyanın birgə sistemidir, haradasa Patriot-a yaxın bir sistemdir, onlar ayrılıb artıq Ukraynanın müdafiəsində, çox gücləndirilir Ukraynanın hava məkanı və bütün bunların hamısı onu göstərir ki, biraz gec olsa da, Ukraynanın irəliləməsi, torpaqlarını azad eləməsi labüd görünür və Rusiyanın artıq bu hücumun, bu qərb texnikasının qarşısına qoymağa çox böyük resursları qalmır. Rusiya faktiki, belə deyək, o sonuncu resurslarını səfərbər edib, əgər bu resurslar da ona kömək eləməsə, o zaman Rusiyanın məğlubiyyəti sürətlənəcək.